Hesabata görə İsrailin paytaxtı Tel Aviv yaşayış minimumuna görə Parisi keçərək dünyanın ən bahalı şəhəri olub. Tel Avivdə inflyasiyanın artması və təchizat zəncirindəki problemlər, ərzaq nəqliyyat qiymətlərinin artması və İsrail şekelinin xarici valyutalar qarşısında bahalaşması Tel Avivin birinci pilləyə yüksəlməsinə gətirib çıxarıb. Ötən il Paris, Sürix və Hong Kong birinci yeri bölüşürdülərsə, bu il Sürix üçüncü, Hong Kong isə dördüncü yerdə qərarlaşıb. Bundan başqa digər maraqlı fakt İranın siyahıda ən çox bahalaşan şəhər olmasıdır. Buna səbəb kimi Tehran Amerika Birləşmiş Ştatlarının sanksiyalarının yaratdığı qiymət artımları və məhdudiyyətlər səbəbindən 79-cu yerdən 29-cu yerə yüksəlib. 2015-ci ildə devalvasiyasından sonra manatın dəyərinin bir qədər ucuzlaşmasından sonra Bakı o qədər bahalı şəhərlər sırasında hesab edilmir. Xüsusən də kommunal haqlarının aşağı olması, ictimai nəqliyyatın və taksi xidmətlərinin qiymətinin aşağı olması və belə deyək, ərzaq qiymətlərinin də o qədər bahalı olmaması, yəni xüsusən bu dövlətin təqdim elədiyi xidmətlər, otel xidmətlərinin, kirayə qiymətlərinin analoji dünya ölkələrlə müqayisədə müxtəlif səbəblərdən tələbatın olmaması, turistik axının aşağı olması, müxtəlif səbəblərdən əhalinin gəlirlərinin aşağı olması səbəbindən qiymətlərin aşağı olması Bakının bahalı şəhər olduğunu deməyə imkan vermir. Qeyd edək ki, Suriyanın paytaxtı Dəməşq dünyanın yaşamaq üçün ən ucuz şəhəri olaraq siyahıda birinci yeri tutub. İkinci ən ucuz şəhər Tripoli, üçüncü Daşkənd, dördüncü Tunis, beşinci isə Almatı olub.